Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gələn ildə işsizlikdən sığorta fondunun xərcləri 13 istiqaməti əhatə edəcək. Milli Az Qafqaz İnfoya istinadən xəbər verir ki, bunu Milli Məclisdə büdcə müzakirəsi zamanı Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Onun sözlərinə görə, xərclərin 30,7%, özünü məşğulluq tədbirlərinin 23,1%, məşğulluq xidməti orqanının saxlanmasının 18,9%, sosial sahədə xidmətlərin əmək haqqının müştərək ödənilməsinin 14,7%, peşə hazırlığı və əlavə təhsilin təşkili xərclərinin maliyyələşməsinə yönəldiləcək.